2016-cı ildən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamına əsasən 25 aprel tarixi ölkəmizdə sahibkarlar günü kimi qeyd olunur. Məqsəd ölkədə sahibkarlığa dəstək vermək, tikinti sahəsində çalışan iş adamlarına qarşı əsassız tələblərin yığışdırılması, eyni zamanda inşaat sektorunun tam sərbəst şəkildə inkişaf etməsi və bu kimi məsələlərə diqqətin artırılmasıdır. Aprelin 30-da ATV telekanalının efirində yayımlanan İqtisadi Zona verilişinin qonağı olan AFİ İnşaat MMC-nin təsisçisi Tofiq Eydarov Azərbaycanda tikinti sektorunun bu günü, gələcəyi, bu sahədə qarşıya çıxan problemlərin həlli, yerli materialın istehsalı və istehlakı kimi məsələləri ön plana çıxarıb. Tofiq Eydarov verilən sərəncamın bu sahədə canlanma yaradacağını, ümumi inkişafa gətirib çıxaracağını deyib. O bildirib ki, rəhbərlik etdiyi şirkət ötən il büdcəyə 5 milyon manat vergi ödəyib. Bu zamana qədər tikilən layihələrdə 2000-dən artıq adam müvəqqəti və daimi iş yeri ilə təmin olunub. Mən deyərdim ki, tikinti sektoru bu dəqiqə Azərbaycanda 3 əsas amili özündə daşıyır. Bilirsiniz ki, tikinti sektorunda ən böyük, yəni dövlətə vergi ödəmələr, istər iş yerlərinin açılması və istər bayaq qeyd etdiyim kimi, yəni inşaat məhsullarının Azərbaycanda istehsal olunması, onların istifadəsi üçün ən böyük, yəni bir sahədir bu sahə. Bu sahəyə inkişaf etsə, yəni Azərbaycanda bugün çox böyük müsbət hallar olar. Yəni bizim məsələn üçün bir şirkətdə mən bayaq qeyd etdim ki, bir ilin ərzində 5 milyon artıq vergi, 2000-dən artıq məsələn üçün bizim tikdiyimiz yaşa obyektlərində, ticarət obyektlərində, məktəblərdə, bağçalarda, yəni minlərlə işçilər işləyirlər. Bu yeni iş yerlərinin açılması deməkdir. Yəni bu günləri mən belə hesab edirəm ki, ən birinci ilk növbədə yəni tikinti sektoruna dəstək olunmalıdır. Bu gün Azərbaycanda mənzil bazarında ehtiyac daha çoxdur. Sadəcə olaraq bizdə bütün şirkətlər şəhərin mərkəzində və şəhərə yaxın yerlərdə bahalı mənzillərin tikməyi, daha çox qazanmağı bu günlərini nəzərdə tuturlar. Ona görə bu gün bu layihələrə biraz ehtiyac yoxdur. Yəni ayda 100 manat, 200 manat ödəməklə, ilkin ödəniş 5000 manat, 7000 manat ödəməklə olan evlərə daha çox tələbat var. İş adamı sahibkarlara dəstək fondunun tikintiyə kredit ayırmaması, regionlarda bu sektora laqeyd yanaşılması kimi məqamlardan narazı qalıb. Onun sözlərinə görə tikinti bazarının doldurulmasında kredit çox önəmlidir və fondun nəinki güzəşli, hətta faizsiz kredit verməsi daha məqsəd uyğundur. Əvvəllər əgər tikinti şirkəti bünövrədən evləri sata bilirdisə, bu gün artıq bu yoxdur. Bugünkü vəziyyət yəni bəzi şirkətlərdə yəni böyük bir çətinliklər yaradır. Bilirsiniz ki, artıq əgər o evi sata bilmirsə, tikintisində müəyyən yubanmalar olur. Ona görə mən bir tikinti şirkəti adamı kimi təklif verərdim ki, yəni Azərbaycanda ən böyük vergi, biz məsələn keçən illər 5 milyonun artıq dövlət büdcəsinə təkcə sadələşmiş vergi ödəmişik. Yəni həmin tikinti şirkətlərinə bu gün sahibkarlığa inkişaf fondu məsələn tikintilərə qətiyyən kreditlər ayırmır. Əksinə mən tam əksi olaraq deyərdim ki, bu kreditlər məhz tikinti şirkətlərinə ayrılsın. Əgər hansı bir şirkət bəyannamə verirsə, bu qədər tikinti tikəcək, bu artıq o deməkdir ki, biz məsələn bu il, bəli, biz bu il nəzərdə tuturuq ki, məsələn üçün 100 min kvadrat tikməyi, biz artıq gələn il məsələn üçün 5 milyon manat vergi vermək deməkdir bu. Artıq bizim üçün bu 5 milyon krediti ən azından güzəşli şərtlərə, hətta faizsiz belə kredit bizə verməlidirlər ki, biz rahat olaraq ilkin təməl qoymadı, digər şeyləri çox rahatlıqla adlayaq və dövlət vergisinə, dövlət büdcəsinə vergilər ödəyək. Həm də ən əsas məsələ də Respublikamızın dövlət büdcəsinə, yəni böyük vəsaitlər məhz bu sahədən gələ bilər. Ona görə mən düşünürəm ki, regionlarda nəyə görə tikintilər yoxdur bu günləri? Ona görə ki, heç bir regiona, yəni tikinti sahəsinə kreditlər verilmir. Tofiq Eydarov AF İnşaatın təsisçisi olaraq gənc nəslə və dövlətin sosial siyasətinə dəstək verdiyini qeyd edib. İş adamının sözlərinə görə xarici sərmayədarların bu sahəyə cəlb olunacağı və onlara iş üçün münbit şərait yaradılacağı təqdirdə mənzil bazarında yaranan qıtlıq, bu sahədə fəaliyyət göstərən yerli sahibkarların banklardan asılılığı azala bilər. Ümid edirik ki, sahibkarlara dövlət dəstəyi bu sektorda yeni üfüqlər açacaq və inkişafa təkan verəcək.